Qələbə üçün çıxmışdıq, düzdür. Qələbə gol bıraxdıq, düzdür. Top vurduq. İkinci yarı deməyincə ki, çıxmışdıq qələbə qazanmaq üçün. Qələbə topunun üçün vuran mədə, yəni qırmızı vərəqə bəlkə də oyunda təsir elədi. Sumqayt yəni kontratakada çox demək olar ki, güclü idi. Kontratakları çox oldu. Düz birdən istifadə edə bildilər, amma istifadə eləmə şansları var idi. Məncə birinci vəziyyətdə bəlkə də verə bilərdi qırmızı, amma ikincidə əminə deyə bilərəm ki, dəyməmişdi. Yəni ikincidə dəyməmişdi. Səncə Bakı nə çaşmalı? İkinci transferləri, güclü transferləri, Sumqayıtın nisbətən baxdı. Bəlkə də biraz uyğunlaşma bəlkə də biraz var. Düz təzə oyunçular da gəlib, İspanlı, yəni Mario, Pena, təzə oyunçular da gəlib, bəlkə biraz uyğunlaşma var. İnşallah qarşı 4 oyun var, 4 oyunda görsələr.